Состоялась церемония официальной встречи президента Исламской Республики Иран Масуда Пезешкиана. На площади, где развивались государственные флаги двух стран, в честь президента Ирана был выстроен почетный караул. Президент Азербайджана Ильхам Алиев встретил президента Ирана Масуда Пезешкиана. Начальник почетного караула отдал рапорт президенту Ирана. Караул фарагат! Караула! Ол! Диккат сага! Janab İran İslam Respublikası'nın prezidenti, sizin Azerbaycan Respublikası'na gelmeniz şerefine fəxri qaral düzülüb. Qaral reisi polkovnik leytenant Quliyev. Прозвучали государственные гимны Исламской Республики Иран и Азербайджанской Республики. Под звуки военного марша почетный караул прошел перед президентом Азербайджана Ильхамом Алиевым и президентом Ирана Масудом Пезешкианом. Главы государств сфотографировались для официального фото. Сегодня состоялась встреча президента Ильхама Алиева с президентом Исламской Республики Иран Масудом Пезешкианом в узком составе. На встрече была затронута деятельность межправительственной комиссии, обсуждалось сотрудничество в сфере энергетики, в особенности в области электроэнергии. Отмечена важность строительства гидроэлектростанции на реке Арас и завершения проекта автомобильного моста Акбент-Келала. В ходе беседы состоялся обмен мнениями о сотрудничестве наших стран в рамках международных организаций. Еще раз было отмечено, что Азербайджан и Иран выступают за решение региональных вопросов самими странами региона. В данном контексте подчеркнуто значение формата регионального сотрудничества 3+3. На встрече также состоялся обмен мнениями о сотрудничестве в сфере туризма и культуры. Состоялась встреча президента Ильхама Алиева с президентом Исламской Республики Иран Масудом Пезешкианом в расширенном составе. Сегодня же президенты Ильхам Алиев и Масуд Пезешкиан подписали совместное заявление президентов. Затем с участием президентов Азербайджана и Ирана состоялась церемония обмена документами, подписанного между Азербайджанской Республикой и Исламской Республикой Иран. Предлагаем вашему вниманию видеоматериал на азербайджанском языке. Əvvəlcə Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və İran İslam Respublikasının prezidenti Məsud Pezeşkiyan prezidentlərin birgə bəyanatını imzaladılar.
Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi ilə İran İslam Respublikasının Xarici İşlər Nazirliyi arasında 2025-2027-ci illər üçün siyasi məsləhətləşmələr proqramını Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov və İranın Xarici İşlər Naziri Seyid Abbas Ərakçi mübadilə etdilər. Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə İran İslam Respublikasının Yol və Şəhərsalma Nazirliyi arasında 2025-2026-cı illər üçün nəqliyyat sahəsində hərtərəfli əməkdaşlıq haqqında anlaşma memorandumunu Azərbaycanın Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev və İranın Yol və Şəhərsalma Naziri xanım Fərzanə Sadiq mübadilə etdilər. Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə İran İslam Respublikasının Yol və Şəhərsalma Nazirliyi arasında dənizçilərin hazırlanmasına, onlara diplom verilməsinə və növbə çəkməyə dair 1978-ci il tarixli Beynəlxalq Komissiyanın 1-10-cu qaydasına əsasən sertifikatların qarşılıqlı tanınmasına dair anlaşma memorandumunu Azərbaycanın Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev və İranın Yol və Şəhərsalma Naziri xanım Fərzanə Sadiq mübadilə etdilər. Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi ilə İran İslam Respublikasının Mədəniyyət və İslami İrşad Nazirliyi arasında 2025-2028-ci illər üzrə mədəni mübadilə proqramını Azərbaycanın Mədəniyyət Naziri Adil Kərimli və İranın Mədəni İrs, Turizm və Əl İşləri Sənayesi Naziri Seyid Rıza Salihi Əmiri mübadilə etdilər. Azərbaycan Respublikasının Medianın İnkişafı Agentliyi ilə İran İslam Respublikasının Mədəniyyət və İslami İrşad Nazirliyi arasında media əməkdaşlığı haqqında anlaşma memorandumunu Azərbaycanın Baş Nazirinin müavini Şahin Mustafayev və İranın Yol və Şəhərsalma Naziri xanım Fərzanə Sadiq mübadilə etdilər. Подпишитесь на наш канал Будра Ньюс и будьте в курсе всех событий.